Artıq bildiyiniz kimi bugün Azərbaycanda tanınmış hüquq müdafiəçisi Oqtay Güləliyevin məhkəmə hökmü oxunub. Əlbəttə biz məhkəmə hökmünü 15 aydır gözləyirdik və məhkəmə qərarına əsasən Nəsimi rayon məhkəməsində hakim Azər Tağıyevin sədirliyi ilə keçirilib. Əlbəttə Azərbaycanın jurnalist və hüquq camiyəsi Azər Tağıyevi çox yaxşı tanıyır və hakimiyyətə göstərdiyi sifarişli qərarların yerinə yetirilməsində eyni zamanda korrupsioner bir hakimlərimizdən biri. Onun sədirliyi ilə bugün Oqtay Güləliyevin işində qərar elan edildi və bu qərara əsasən nəqliyyat hadisəsini törətməkdə ittiham olunan Kənan Abdullayev Cinayət Məcəlləsinin 263.1 maddəsi ilə, yəni yol hərəkəti və nəqliyyatı vasitələrinin istismarı qaydalarının pozulması üzrə təqsirli bilindi və 2 il 3 ay həbs cəzası aldı və eləcə də 3 il müddətinə avtomobil sürmək hüququndan məhrum edildi. Və salam. Və bununla Oqtay Güləliyev ətrafında olan məhkəmə prosesi başa çatmış olur. Əlbəttə ki, biz Oqtay Güləliyevin işində işte yalnız avtomobil vurulması məsələsi deyil, eyni zamanda onun xəstəxanalarda ona çatdırılmalı olan tibbi xidmətin yubadılması və bu işdə səhlənkarlıq məsələsi üzrə də məhkəmə olacağını gözləyirdik. Lakin keçən il dekabr ayının sonunda 24-də müstəntiqin, baxın heç məhkəməyə çıxarmadan belə müstəntiqin bir tərəfli qaydası ilə bu məsələyə də xitam verildi və həkim səhlənkarlığını araşdırmaq üçün mühakimə prosesinə ehtiyac olmadığı bildirildi və maraqlıdır ki, bu barədə ailəsi özü də yalnız bu yaxınlarda xəbər tutub. Çox maraqlı hadisələrdir, deyilmi? Siz 15 ay məhkəmənin başlamasını gözləyirsiniz, təzyiq göstərirsiniz, ictimailəşdirilməsini tələb edirsiniz, bağlı qapı arxasında, baş prokurorluqda, prokurorluğun digər şöbələrində ayrı-ayrı görüşlər keçirilir, vədlər verilir, tezliklə siz yaxşı xəbərlər eşidəcəksiniz və s. və salam. Yəni, əslində bu həm ailə üzvlərinin, həm ictimaiyyətin aldadılması və bu cür səs-küylü bir işin bağlı qapı arxasında həll edilməsidir. Biz tibbi səhlənkarlıqla bağlı əlbəttə çox ciddi ortada ittihamlar vardır ki, onlar mühakimə edilməlidir. Siz elə Osmanqızı TV-nin izləyiciləri elə bu kanalda, bu YouTube kanalında siz Oqtay Güləliyev adını Google edəndə kifayət qədər video materiala rast gələcəksiniz ki, ailənin, yaxınlarının qaldırdıqları məsələlər nədən ibarətdir? Onun xəstəxanada əvvəlcə Simaşka kimi tanınan təcil tibbi xəstəxanasında, daha sonra isə City Hospital'da tibbi müayinəsinin yubadılması, 18 saat yubadılması, yəni beyin qanaxması keçirən bir şəxsin, hərçənd ki, Oqtay Güləliyev özü xəstəxanaya öz ayağı ilə getmişdi, o ailəsinə zəng etmişdi, mən hər şey yaxşı olacaq, narahat olmayın demişdi və daha sonra həmin o gecə ailə üzvü yanından çıxarıldıqdan sonra City Hospital'a keçirilir və orada demək olar ki, ona heç bir tibbi müayinə göstərilmir, adam sadəcə bir boş otaqda qalır, yanına heç kəs buraxılmır. Bizə olan məlumata görə Respublika Daxili İşlər Nazirliyindən edilən azı 2 telefon zəngi yer almışdır. Bu telefon zənglərindən biri onun həkiminə edilmişdir və Osman Qızı TV-də müsahibəsində biz doktor Adil Qeybulla ilə bu sualı da vermişdik və o da bu sualı da biz sorğulamışdıq ki, Respublika Daxili İşlər Nazirliyinin verdiyi, etmiş olduğu zəng nədən ibarət idi və bu Daxili İşlər Nazirliyinin zəngi ilə Oqtay Güləliyevin almalı olduğu müayinədən məhrum edilməsi arasında əlaqə vardırmı, yoxsa yoxdurmu? Bilirsiniz mi, mən bu günlər bütün dünya ictimaiyyəti Rusiyada Navalny ətrafında olan hadisələri yaxından izləməkdədir və Navalny xoşbəxtlikdən özü sağdır və özü öz başına gələnləri mühakimə eləyə bilir. O, onu öldürmək üçün illər uzunu onu ardınca gəlmiş, onu öldürmək işində iştirak etmiş adamlara telefonla zəng eləyə bilir, özü bunu yaza bilir, özü ictimailəşdir, özü bu barədə film çəkir və s. Oqtay Güləliyev bunu etmək iqtidarında deyildir. Və
Navalny'nin hayatını xilas eden iki faktör olmuştur. Bir o təyyarənin pilotları, bir de təcili tibbi yardım işçileri. Mən Navalny'nin o filmde xüsusi olarak bu iki pilotlara ve tibbi işçilerine teşekkür etmesinde hatırlıyorum. Həqiqətən de onun aslında ona verilen mühakim, ona verilen karar ondan ibarət idi ki, o zəhərləndikdən sonra növbəti dəfə Novichokla zəhərləndikdən sonra elə Omskdan Rusiya Moskvaya uçan təyyarədə əgər pilot təcili etməsəydi, ola bilsin ki bunun sonu tamamilə fərqli olacaqdı və o elə təyyarədə Moskvaya çatmazdan əvvəl yaxud çatmaq üçün artıq dünyasını dəyişmiş olacaqdı. Amma bu halda nə baş verdi? Omskdan uçan təyyarənin pilotu öz göyərtəsində belə bir adamın xəstə oldu. Onu başa düşür və bununla bağlı təcili qərar verir və öz vəzifə borcusunu yerinə yetirir və təyyarə Omsk-Tomsk'a təcili iniş edir və burada isə artıq ora təcili tibbi yardım işçiləri gəlir və ona antidot verirlər. Çox maraqlıdır ki, Alexey Navalny onu izləyən şəxslərdən biri, FSB, Federal Təhlükəsizlik Xidmətinin işçilərindən birinin özünün telefon söhbətində etiraf etməsini alır ki, necə oldu ki, bəs bu əməliyyat uğurlu olmadı? Axı, bu qədər yüksək səviyyədə bu məsələyə nəzarətə götürülmüşdü. Siz necə hesab edirsiniz və FSB əməkdaşının dediyinə görə yalnız bu iki şey, yəni təcili tibbi yardım işçiləri, ani действовали по инструкциям, onlarda olan instruksiya əsasən hərəkət edirdilər. Yəni, həkim belə halda nə etməlidir? Siz simptomları görürsünüz, adam zəhərlənib və ona hansısa bir antidotu verirsiniz və beləliklə onun həyatını xilas edir. Daha sonra Navalny, əlbəttə Tomsk'da 2 sutka keçirməli olur. Daha sonra isə Almanya'dan gələn təyyarə onu Berlin'e götürür və yenə də görünür Putin rəhbərliyini inandırmışdılar ki, Navalny'nin qanında, bədənində, paltarlarında heç yerdə Novichok kütləvi qırğın maddəsinin heç bir izi qalmayacaqdır. 2 sutkaya o artıq tamamilə həzm olmuş olacaqdır. Onun izini tapma mümkün olmayacaq. Amma əvvəlcə Berlində həkimlər, daha sonra İsveçrəli həkimlər, daha sonra kütləvi qırğın silahlarını tədqiq edən laboratoriyalar təsdiqləyirlər ki, həqiqətən də Navalny'nin bədənində, qanında məhz Novichok tipli bu kütləvi qırğın silahının elementləri olubdur. Yəni bu kim bunu əldə edə bilərdi? Axı Rusiya öz üzərinə öhdəlik götürüb ki, o kütləvi qırğın silahları saxlamayacaqdır. Əlbəttə onun malik ola bilməməsi o demək deyildir ki, o məxsusi olaraq bunu inkişaf etdirməyəcəkdir və görünür inkişaf etdiribdir və Navalny'ni 3 il yarımdan bəri izləyən bu FSB əməkdaşları da içərisində bəziləri kimyaçıdır. Onlar məxsusi olaraq bu silahın yetişdirilməsi ərsə gəlməsi ilə iştirak edən siqnal mərkəzi ilə birbaşa əlaqədə olublar. Yenə dediyim kimi burada Navalny'nin halında təcili tibbi yardım işçiləri, baxın, elementar, onlar sadəcə olaraq öz Hipokrant andına sadiq qalıblar və görəndə ki, adam zəhərlənib və ona antidot veriblər və bu Navalny'nin həyatını xilas edib. Azərbaycanda isə təcili tibbi yardım xəstəxanasına yaxud elə City Hospital'a Respublika Daxili İşlər Nazirliyindən zəng gəlir və bizim həkimlərimiz yoxa çıxır. Yəni, faktiki olaraq Oktay Gülaliyevin işində ona yardım etməmək elə onu öldürmək anlamına gəlir. Ona qəsd etmək anlamına gəlir. Çünki beyin sızması keçirən bir adamın, siz görürsən ki, onun artıq xanımı Osman qızı TV-yə danışırdı ki, artıq sağ gözü, sağ tərəfi iflic olub. Sən görürsən ki, gözü bərəli. Bütün bunlar onun simptomudur ki, sən dərhal ölçü götürməlisin. Dərhal adam pasiyent əməliyyata götürülməlidir və əgər sən bunu etmirsənsə və bu cür təcili müdaxilə ehtiyacı olan bir pasiyenti yalnız bir otaqda bağlayıb qoyursansə, heç kəs oraya buraxmırsansə, çünki sənə Respublika Daxili İşlər Nazirliyindən zəng gəlib, bu özü qəsd etməyə bərabərdir. Və bugün Azərbaycanda bunu mühakimə edən yoxdur. Bununla bağlı cinayət işi açan yoxdur və müstəntiq qərar verir ki, burada heç bir hüquq pozuntusu yoxdur və məhkəmə 2020-ci il dekabrın 24-də
bağladılır ve ona xitam verilir ve indi bize ihtimal bize deyilir ki faktiki olarak Oktay Güləliyevi vuran şəxs öz cəzasına çatdı. Baxın o 2 il 3 ay həbs cəzası çəkəcəkdir. O 3 il adam maşın avtomobil sürə bilməyəcəkdir və salam. Və bununla da iş bitdi və Azərbaycanda həqiqətən barmaqla sayılası. Əslində bağışlayın əgər mən bunu deyirəmsə, əgər Babək Sivlütdən uzaqdırsa, nəinki barmaqla sayılası, yeganə tək. Həqiqətən biz ətrafımıza baxırıq və Oktay Güləliyevdən sonra elə bir hüquq müdafiəçisi biz götürə tapa bilmirik ki, o həqiqətən də vətəndaşların hüquqları üçün bu qədər böyük işlər görsün. Bəli, biz bilirik bu müdafiəçilərin problemləri çoxdur. Biz bilirik ki, onların heç də hamısına Osman Qızı TV-yə çıxmaq lüksü yoxdur. Onların bu qədər riskə getmək imkanatı yoxdur. Amma Oktay Güləliyev bunu edirdi. Oktay Güləliyev öz həyatını təhlükə altına atırdı. Lakin bu qədər işdə vətəndaşların köməyinə çatırdı. Mən istəyirəm ki, biz söhbətimiz davam etməzdən əvvəl Oktay Güləliyevin özünün öz Facebook'unda etmiş olduğu bir canlını bir yerdə izləyək. Bu günlər boş verənlərlə bağlı istədim ki, öz səhifəmdən canlı yayım eləyim və sizləri məlumatlandırım. Əslində nə boş verir? Boş verən odur ki, bilirsiniz ki, son zamanlar biz vaxtaşırı olaraq ictimaiyyətin diqqətinə çatdırırıq. Və biz bu məlumatları çatdıranda yalnız valideynlərin və həmin şəxslərin verdiyi məlumatlar əsasında danışmırıq. Biz sənədlərə istinad edirik, ittiham aktlarına istinad edirik, məhkəmə hökmlərinə istinad edirik və eləcə də digər faktlara istinad edirik. Amma çox təəssüflər olsun ki, aidiyyatı qurumlar və o cümlədən hüquq mühafizə və ölçü götürmək əvəzinə tamamilə fərqli bir taktika tuturlar və bizləri susturmaq yoluna başvururlar. Bilirsiniz ki, mən keçən həftənin birinci günü mənə aid olmayan bir quruma Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinə dəvət olmuşdum və orada Nazirliyin yüksək vəzifəli şəxsləri ilə görüşdüm. Bu gün isə mən növbəti dəfə Baş Prokurorluğa dəvət olunmuşam. Düzdür, dəvətin səbəbi mənə deyilməyib, amma mən bilirəm ki, bu dəvət bizim son fəaliyyətimizlə əlaqədardır. Yəni, Gəncə işi, Tərtər işi, eyni zamanda Nardaran işi, Eurovision məhsulları və digər deməli, çox sayılı hadisələrlə bağlı insanların hüquq azadlıqlarının tapdalanması və müəmmalı qətillərlə bağlı bizim apardığımız araşdırmalar, təqdim etdiyimiz məlumatlar, keçirdiyimiz toplantılar bu məsələlər ətrafında olacaq. Və eyni zamanda bilirsiniz ki, bu məsələlərin sistemli şəkildə araşdırılması üçün biz repressiya və işgəncələr əleyhinə komitənin qurulmasına başlamışıq və çox güman ki, bu məsələ ətrafında müzakirələr gedəcək. Çox acınacaqlı haldır ki, bu günləri Azərbaycanda təkcə sıravi mülki insanlar deyil, eyni zamanda dövlət qurumlarının özündə çalışmış şəxslərin, deməli, belə deyək ki, hüquqları tapdalanır. Bilirsiniz ki, biz bu yaxınlarda Baş Prokurorluq yanında Korrupsiya Qarşı Mübarizə İdarəsinin keçmiş əməkdaşı Emin Hüseynovun Türkiyədə müəmmalı ölümü ilə bağlı araşdırma apardıq və yazılarla çıxış elədik. Və məlum oldu ki, hətta bu cinayətin özünün açılması ilə bağlı prokurorluq tərəfindən lazım addımlar atılmır. Biz nə istəyirik? Biz istəyirik ki, insanlarımız şəhərlərin həbs olunmasın. İnsanlarımız günün günorta çağı qətillərə məruz qalmasın, işgəncələrə məruz qalmasın və bütün insanlar qanun qarşısında bərabər olsun və aidiyyatı qurumlar qanunu pozan şəxsləri araşdırsın, onların fəaliyyətinə qiymət versin, hüccət alanlarına qiymət versin, Azərbaycan xalqının ofşarlara baş verir. Bu faktları cəmiyyətə təqdim edən, ictimaiyyətə təqdim edən və araşdıran insanları susturmaq yolunu tutublar. Mən hesab edirəm ki, bundan əvvəlki də sualını mən verilmişdim. Son zamanlar bizim təqdim etdiyimiz məlumatlar, hansı ki bütün məlumatlar biz faktlarla təqdim edirik, həmin məlumatların böyük bir hissəsinin məndə sənədləri var, mən sənədlərlə danışıram, həmin sənədləri araşdırmaq, hüquq qiymət vermək əvəzinə aidiyyatı qurumlar bu məsələlərə ya görməzlikdən gəlirlər, ya da deməli, belə deyək ki, zərər çəkənləri və danışan şəxsləri susturmaq yolu tuturlar. Təbii ki, biz susan deyilik, biz Azərbaycan xalqının başına gətirilən bu müsibətlərə, fəlakətlərə susmayacağıq. Qanun çərçivəsində öz sözümüzü deyib mübarizəmizi aparacağıq. Və
Və hesab edirik ki, aidiyyatlı qurumlar bu məsələlərə aydınlıq gətirməlidir, bu məsələlər araşdırmalıdır. Gəncə işinə bağlı, bilirsiniz ki, çoxlu sayda insanlar həbs olunublar. Elə Respublika prokurorluğunun məlumatına görə 77 nəfər cinayət məsələsinə cəlb olunub, 11 nəfər axtarışdadır, ikisi polis olmaqla 10 nəfər qətlə yetirilib. Amma bu şəxslərə bugünə qədər verilən işgəncələrlə bağlı heç bir hüquq addım atılmır. İddia istintaq dövründə atılmayıb, məhkəmələr dövründə atılmır, indi atılmır. Bəs nə zaman atılacaq bu addımlar? Eyni zamanda Tərtər işi ilə bağlı. Bizim hərbiçilərimiz ən azından 8 nəfər müəmmalı şəkildə qətlə yetirilib. Onların 4 nəfəri sonradan bəraət aldı. Belə çıxır ki, ən azından bu 4 nəfər deməli günahsız öldürülüb. Niyə bu şəxsləri öldürən adamlar bu günlərə deməli məsul cəlb olunmurlar? Və yaxud da ki, Nordaran işi ilə bağlı, və yaxud da ki, Eurovision məhsulları ilə bağlı, eləcə də digər məsələlərlə bağlı. Yəni, çoxsaylı suallar var və hesab edirəm, bu suallara aydınlıq gəlməlidir. Amma çox təəssüflər olsun ki, bu günləri müəyyən aidiyyatlı qurumlar bu faktları təqdim etdiyimizə görə məhz bizi susturmaq istəyirlər. Və son günlər mənim özümə qarşı müxtəlif formalarda təzyiqlər var. Mən bunun açıq fərqini deyəm. Mənim deməli, yaşadığım ev polis tərəfindən nəzarət olunur. Özüm izlənirəm. Mənə müxtəlif formalarda hakimiyyət orqanları tərəfindən, müxtəlif şəxslərlə deməli, mesaj verirlər, təklif göndərirlər, vəd verirlər və mənim susmağımı istəyirlər. Axı, mən kimisə ailə işinə qarışmıram, mən kimisə böhtan atmıram, sövmürəm, təhqir etmirəm, mən qanun çərçivəsində baş verən bütün cinayətlərə aydınlıq gətirilməsini bir vətəndaş olaraq istəyirəm və tələb edirəm. Bu suçdurmu? Mən soruşmaq istəyirəm ki, nəyə görə Tərtər işində qətlə yetirilən hərbiçilərin cinayəti açılmır? Nəyə görə həmin şəxslərə ağır işgəncələr vermiş, hansı ki, həmin işgəncələr Tərtər Hərbi Məhkəməsinin hökmündə qeyd olunur? Həmin məsələlər aydınlıq gətirilmir. Gəncə işində, bu günləri bilirsiniz ki, ən azından 5 nəfərin gəncə işinə bağlı həbsdə olan məhbusun deməli, durumu çox ağırdır, kritikdir və ölüm ayağındadır. Sabah onların başına bir iş gəlsə, kim cavab verəcək? Bilirsiniz, bir onların başına bu iş gəlib, çünki onlar ağır işgəncələrə məruz qalıblar. Və bu günlər onların müalicəsi düzgün getmir. Məyər bu insanlar bizim vətəndaşlarımız deyilmi? Eləcə də digər məsələlərlə bağlı. Bayaqları mən adım çəkdim, mən doğrusu o işinə o qədər məlumatı deyildim, son vaxtlar məlumatda olmağa başladım və Respublika prokurorunun açıqlamasından sonra biraz da mən araşdırdım. Emin Hüseynovun ölümü ilə bağlı. Bu ki, prokurorluğun öz əməkdaşı olub. 2 il keçib bu işin üstündən, amma prokurorluq bu məsələni araşdırması üçün lazımi addım atmır. Öz əməkdaşının müəmmalı ölümünün aydınlıq gətirməyən qurum başqa şəxslərlə bağlı hansı addımlar ata bilər? Cəmiyyəti düşündürür bu suallar. Və mənim çağırışım, istəyim bu olur. Həm Respublika prokurorluğundan, həm də digər qurumlardan. Əziz dostlar, bu günləri sizdən mən çox sayı mesajlar aldım. Hal-hazırda bu mesajları alıram. Diqqətinizə və dəstəyinizə görə çox sağ olun. Amma biləsiniz ki, bizim mübarizəmiz xalqımızın haqq və hüququnda apardığımız mübarizədir. Biz qanunlar kəsəsində mübarizə aparırıq, fəaliyyət göstəririk. Və mən sizin haqqınızın haqqı və hüququnu, hüququ tapdan insanlarımızın deməli, hüquqlarını müdafiə etməyə çağırıram. Mən həbsdən qorxmuram və belə deyək ki, açığı deyim ki, həbsdə gözləmirəm. Çünki mən qanunlar pozacaq bir addım atmamışam. Amma bilirsiniz ki, bu Azərbaycandır və mən hər şeyə hazıram. Həbsə də hazırım, problem deyil. Və ümid edirəm ki, sizlər biz bir yerdə bu mübarizəni davam etdirəcəyik. İnşallah xalqımız, dövlətimiz azadlıqda olmaq ümidi ilə. Bu, Oktay Gülələyevin öz Facebookunda etmiş olduğu canlı idi. Beləliklə, o həqiqətən hər şey deyir. Mən izlənilirəm və yeri gəlmişkən o bunu dostları, həmkarlarına da deyib, o Milli Şuranın Koordinasiya Mərkəzinin üzvlərinə də deyib, mən izlənilirəm. Bəzən hətta zarafat edirdi ki, onsuz da siz məni izləyirsiniz, gəlin heç olmasa, mən elə maşınıza minim, mən hara lazımdır, aparın onsuz da, mən hara geçsəm, siz mənim ardımca gəlirsiniz. Yəni, bütün bunlar çox ciddi məsələlərdir və izlənildiyi təsdiq olunan tanınmış hüquq müdafiəçisi, dövlət terrorunu mühakimə edən, araşdıran, istintaq edən bir araşdırmaçı çox müəmmalı şəkildə bu vəziyyətə salınır. Ona lazım olan tibbi yardım
göstərilmir və bunu araşdırılması tələb olunanda isə müstəntiq sən demə qərar verir ki, burada heç bir cinayət tərkibi yoxdur və bu işə xitam verilir. Bilirsinizmə, əlbəttə dünyada bugün Navalny ətrafında olan hadisələrə olan marağın bir çox səbəbləri vardır. Amma bu səbəblərdən bir qismi də heç şübhəsiz ki, ayrı-ayrı orqanların və səlahiyyətli şəxslərin öz vəzifəsini yerinə yetirməsidir. Yəni, təcili tibbi yardım Azərbaycanda və təcili tibbi yardım Rusiyada. Mən əsla şübhə etmirəm ki, FSB ölkə rəhbərliyi səviyyəsində hazırlanan bu terror aktı Navalnyə qarşı orada da müdaxilə etmək imkanları olub. Lakin uğur qazana bilməyiblər. Və yenə də həmin o federal təhlükəsizlik əməkdaşının Navalnyın özünə dediyi kimi nə baş verdi, nəyə görə bəs bu əməliyyat uğurlu alınmadı? Harada hesab edirsiniz ki, səhvə yol verildi, onun cavabı bundan ibarət olub ki, obstoyatelstva, şərait, yəni bizim idarə edə bilmədiyimiz şərait. Rusiyada təyyarəni yerə indirmək mümkün olub. Rusiyada təcili tibbi yardım işçiləri, həkimlər Hipokrant anına sadiq qalaraq öz boyunlarına düşən vəzifəni yerinə yetiriblər. Azərbaycanda isə bu şəraiti əngəlləmək olub. Hələ ki əngəlləmək olub və bugün də əngəllənməkdədir. Və nə yazıqlar olsun ki, bugün ailə sadəcə olaraq bu vəziyyətdən çıxış yolunu axtarır, dərmanlarını necə həll etmək və mən əsla ailə üzvlərini qınamıram. Əgər onlar dövlət tərəfindən onlara təklif olunan bu yardımı Oqtay Güləliyevin Türkiyədə, İstanbulda müalicə almaq yardımını qəbul ediblərsə, bu onların haqqıdır. Hər bir ailə üzvü ümid edir ki, onun ailə üzvü xilas olacaqdır və əgər belə bir ümid yeri vardırsa, əlbəttə ki, onların bu hüquqdan istifadə etmək haqları vardır. Amma baxın, axı biz birinci gün deyirdi ki, bunun arxasına dayanan səbəb nədir? Biz bir gündən deyirdi ki, bunu edən Heydər Əliyev fondu heç də humanistliyindən etmir. Bu, ailəyə nəzarət etmək, onu susturmaq, idarə etmək cəhdidir. Və yeri gəlmişkən artıq neçə aydır ki, ailə həmin bu rəmzi yardımdan da imtina edib və bugün ailə bu qədər xərci özü ödəmək niyyətindədir və bu məsələdə də cəmiyyətimizin səfərbər olması vacibdir. Mən ümid edirəm ki, biz yaxın günlərdə bu məsələni daha da geniş işıqlandıra biləcəyik, çünki bu məsələdə də ailə, onsuz da bu qədər terrora hədəf gəlmiş bir ailə növbəti terrorla hədələnməməlidir və Oqtay Güləliyevin müalicəsi davam etdirilməlidir. Lakin açıq qalan suallar, bu müəmmalı faciədən 15 ay keçir və bizə hələ də açıq qalan suallara cavab verilmir. Həkim səhlənkarlığı. Siz xatırlayırsınız ki, mən Tofiq Yaqublu məsələsində Adil Qeybulla ilə bağlı həyəcan təbili çalandı. Mənim aydındır ki, onun həkim kimi heç bir iddiam yoxdur və ola da bilməz. Lakin Oqtay Güləliyevlə bağlı qalan məsələlər, yəni Respublika Daxili İşlər Nazirliyinin, əslində Təcili Tibbi Yardım Xəstəxanası nominal olaraq Səhiyyə Nazirliyinin tərkibindədir. Lakin bu əsl sir deyildir ki, bu xəstəxana Daxili İşlər Nazirliyinin tabeliyindədir. Yəni, Daxili İşlər Naziri əgər bir telefon zəngi ilə həkimə müdaxilə edə bilirsə, ona tapşırıq verə bilirsə, hakimiyyətin siyasi tapşırığını yerinə yetirdə bilirsə, burada hansı həkimlikdən danışıla bilər? Bəli, siz bu müsahibələri qaldırıb baxa bilərsiniz. Reanimatolog Toğrul adı Gözəlovun saatlarla adama yaxın durmaması, xəstənin tək buraxılması və qan sızmasını izləməsi, bununla bağlı heç bir iş görməsi, həyəcan təbili çalmaması və iş işdən keçdikdən sonra, yəni faktiki olaraq əvvəlki fazalarda icra olunması mümkün olunmamayan siyasi sifarişi tibbi yardım xəstəxanasında yaxud City Hospitalda sona da çatdırılması. Artıq Türkiyəyə çıxarılan Oqtay Güləliyevin həkiminin vermiş olduğu diaqnoz bundan ibarət idi ki, çox gec, çox az. Yəni, həkimlərin bundan sonra
istər Heydər Əliyevin fondu gətirsin onu, istər özü gəlsin, artıq burada Türkiyəli həkimlərin edə biləcəyi çox az şey var idi. Və 15 ay sonra siz bu günlər əlbəttə Oqtay Gül Əliyevin o görüntülərini gördünüz. Açığı mən o görüntüləri sadəcə olaraq paylaşdım və orada deməyə bir söz tapmadım. Ürəyim gəlmədi nələrsə yazmaq. Çünki Oqtay Gül Əliyev mənim nəzərimdə biraz əvvəl sizin gördüyünüz kimi şir kimi, pələng kimi döyüşən bir gəncdir. Və bu cür sağlam, gümrah adamın başlıyız, özür istəyirəm, sadəcə olaraq biz gözümüzün qarşısında bu cür qəstlərin baş verməsini görürük və susuruq. Biz bugün Navalnı axtarırıq, biz bugün lider axtarırıq, biz deyirik ki, nəyə görə bizdə bu əjdahalar yoxdur, nəyə görə Rusiyada bu əjdahalar adamları küçəyə çıxara bilirlər, adamları rejimə qarşı mübarizə qaldıra bilirlər, Azərbaycanda bəs nəyə görə yoxdur və mən bunu deyən adamlara sadəcə bu sualı vermək istəyirəm. Və siz bu əjdaha üçün nə etmisiniz? 15 ay keçir Oqtay Gül Əliyevin bu vəziyyətə salınmasından və siz bu məsələnin qaldırılması üçün nələr etmisiniz? Siz bu sualların cavablandırılması üçün nə tədbirlər tələb etmisiniz? Bəli, biz hər zaman deyirik ki, xalqı günahlandırmayaq, hər zaman özümüzə bir bəhanə tapmağa çalışırıq, xalq günahkar deyil deyirik, xalqın beynini yoğurlar deyirik, xalq öz problemlərini həll etməkdə də deyirik. Amma eyni zamanda unutmayaq ki, sizinlə Sevinç xanım, çox sağ olun. Amma unutmayaq ki, xalqı xalq edən bu şücayətdir. Əgər sən uğrunda mübarizə aparan üçün birləşməyəcəksənsə, ayağa qalxmayacaqsansa, mübarizə aparmayacaqsansa, sən sabah özün bundan da bətər günə başlayacaqsan. Bəli, mən Navalnının ətrafında olan hadisələri izləyəndə, əlbəttə ki, hadisələr Navalni pərəslərin xeyrinə doğru inkişaf etməkdədir. Bəli, bu demək deyildir ki, bir şənbə günü Rusiya şəhərlərində izdihamlı mitinglər, yürüşlər keçirildi və artıq Putin laxladı, yaxud Putin rejiminin sonu. Lakin bu artıq sonun başlanğıcıdır. Yəni, baxın, bugün Putinin adamlar qarşısına çıxması, cavanlara müsahibə verməsi, ilk dəfə Navalnidən və filmdən danışması, əgər bunu danışmaq, adlandırmaq mümkündür. Adama sifarişli sual verirlər, həmin əslində o sual verən gəncin sonra özündən müsahibə alıblar, məlum olur ki, bu sual özü də filtr olunubdur. Amma ki, bu film haqqında nə düşünürsünüz və s. Bugün Putin deyir ki, mən bu filmi görməmişəm. Yəni, həqiqətən bişmiş toyuğun gülməyə gəlir. Sən 3 milyon adam Putinin sarayı haqqında filmi izləyir, sən demə Putin özünün isə bu filmdən xəbəri yoxdur. Yəni, gəlin bir nəfəri tapaq ki, o həqiqətən buna inansın və mən əminəm ki, bu tapmaq mümkün olmayacaqdır. Əlbəttə ki, o dəfələrlə o filmi izləyibdir, o film haqqında əslində biz Navalnının digər filmlərindən də məlum olur ki, Navalnıya qarşı bütün bu xüsusi əməliyyatın sifariş verilməsi arxasında Navalnın hələ 3 il yarım əvvəl mən prezident seçkilərinə namizəd olmağı düşünürəm deməsi olubdur və yalnız bundan sonra Rusiya rəhbərliyində onu öldürmək sifarişi verilib və bu qədər dövlət səviyyəsində, yəni əslində nəyə görə Novichok bu qədər beynəlxalq səhifələrdədir, nəyə görə Biden hakimiyyətə gələn kimi, o prezident kimi imzalamış olduğu sənədlərdən vermiş olduğu ilk qərarlardan biri Navalnı ilə bağlı oldu. Baxın, biz
aylardır ki bunu sual edirdi ki Trump nəyə görə Navalny haqqında danışmır. Adama sual verilir Navalny haqqında, yenə də keçir gedir, yenə də harsa nələrsə deməyə sanki çalışır, amma adam cürət cəsarət tapıb Navalny'nin tədqiqatı ilə bağlı bir kəlmə, bir də dəstək ola bilmirdi. Amma Prezident Biden isə kreslosunda ilk günü imzalamış olduğu qərarlara biz baxsaq, həmin o mübahisəli Trump'ın mübahisəli qərarlarının üstündən xətt çəkən qərarlar arasında yenə də Navalny'nin başına gətirilənlərlə bağlı casus icmasına, yəni casus icmasına, yəni Amerika Birləşmiş Ştatlarının kəşfiyyat idarəsinə vermiş olduğu qərardır ki, bu məsələ araşdırılsın. Bu nə deməkdir? Əslində, məsələ aylardır ki, araşdırılır. İstər Almanya orqanları tərəfindən olsun, istərsə media şirkətləri arasında olsun. Amma bütün bu araşdırmaların ən başında və mən deyərdim ki, ən gözəl işi görən Navalny'nin özüdür. Mən əslində bir kiçi bir müqayisə aparırdım Novichokla bağlı. Navalny'nin araşdırması və CNN'in araşdırması, siz əslində düşünürsünüz ki, yəqin ki CNN'in resurslarını nəzərə alsaq, onun araşdırması daha ətraflı yaxud daha gözəl olacaq, amma əsla yox, o qat-qat daha solğun görünür Navalny'nin öz dilindən danışmış olduğu videolarda müqayisədə. Nəyə görə? Çünki adam öz başına gələnləri araşdırır, öz xatirələrini əlavə edir. Məsələn, məlum olur ki, onun yalnız özünü deyil, hətta həyat yoldaşı da ölüm təhlükəsindən qayıdıb. Yəni, məqsəd Navalny'nin özünü bəlkə də öldürmək olub, lakin o maddə görünür ya yemək vasitəsilə, ya yaxud paltar vasitəsilə, yaxud növbəti dəfə tuman vasitəsilə, kim bilir, və onun xanımına çatıb və xanımı bu cür naməlum bir vəziyyətə düşüb və özünü çox pis hiss edib və daha sonra araşdırmalar təsdiq edib ki, elə həmin səfərində də Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları bu səfərdə də onu izləyiblər. Bilirsiniz, mən burada aparılacaq paralellər çoxdur. Əslində, mən bilirəm ki, hamı öz kreslasında oturub, başqa ölkələrdəki müsbət dəyişiklikləri copy-paste etmək istəyir bizim cəmiyyətimizə. Bu heç vaxt mümkün olmur, çünki hər bir cəmiyyətin özünə məxsus cəhətləri, keyfiyyətləri olur. Amma əlbəttə ki, ibrət dərsləri vardır. Bəli, mən hesab edirəm ki, bizim müxalifət liderləri üçün də ibrət dərsləri vardır. Amma eyni zamanda əsas ibrət dərsi xalqın özünədir. Baxın, bugün Oqtay Güləliyev artıq bizim sıralarımızda deyil. Bəli, Oqtay Güləliyev bugün səhhəti üçün, həyatda yaşamaq üçün mübarizə aparmaqdadır. Lakin biz bir mübarizi itirmişik. O bir, bax dediyim kimi, bir şir kimi mübarizə apardı. Elə bir məsələ yox idi ki, biz dəstəyi qaldırıb Oqtay Güləliyevə zəng etməyəm. Mən nəyə görə bugün bunu edə bilmirəm? Nəyə görə o grant alan, onların gözünə girsin o grantlarda, həmin o dırnaq arası hüquq müdafiəçiləri bugün bizim heç bir işimizə yaramırlar. Çünki həmin o hüquq müdafiəçiləri bir tərəfdən bu grantları alırlar ki, Azərbaycanda vətəndaş cəmiyyətinin problemlərini işıqlandır. Digər tərəfdən isə hökumətdən qidalanmaqdadırlar. Mənim belələrinə də söhbətlərim olur və mən başımdan tüstü çıxır mən bunları görəndə və eşidəndə və öz xalqıma növbəti dəfə yazdığım gəlir ki, həqiqətən bu xalq nəyə görə onun uğrunda mübarizə aparanların qədrini bilmir. Axı asandır oturub isti otağımızda, isti kreslamızda kənardan qərar vermə. Bax, görürsən mi, Belarusda cəmaatı qaldırdılar küçəyə. Bax, görürsən mi, Rusiyada cəmaatı qaldırdılar küçəyə. Bəli, çox yaxşı xəbərlər var Rusiyada. Çünki bu nümayişlər davam edəcəkdir. Bugün bütün bu həbslərə baxmayaraq, artıq bütün bu cinayət işləri açılmasına baxmayaraq, Rusiyada növbəti etirazlar üzərində iş gedir. Ola bilsin ki, 31 dekabrda Navalny'nin məhkəməsindən əvvəl, Navalny'nin məhkəməsindən sonra 2 fevralda artıq ölkəni bürüyən növbəti etiraz dalğaları üzərində iş gedir və heç kəs iddia edə bilməz ki, bu Putin administrasiyası narahat etmir. Bugün Putin klonluq etməkdədir. Mən deyir, özüm haqqında bu filmi görməmişim. 83 milyon dünyada adam izləyib, isə deyir ki, mən vaxtım yoxdur deyir, videolara baxmağa, mənim üçün hazırlamışdılar, mən nəyəsə oturdum, baxdım, hamısı yalandır və s. Artıq adamları buna inandırmaq mümkün deyildir. Baxın,
Əslində Putini Əliyevlə birləşdirən keyfiyyətlərdən biri də budur. O heç vaxt öz rəqiblərinin adlarını çəkmir. Fikir verirsinizmi? Navalny haqqında dekabr ayında Putin özünün ənənəvi mətbuat konfransını keçirmişdi və orada da ona sual vermişdilər. Navalny haqqında bu film, Navalny ətrafındakı vəziyyətdə və o Navalny haqqında suala cavab verəndə Gəh onu Berlin pasiyenti adlandırmışdı. Çox tez onu blogger adlandırır və yəqin ki, öz aləmində düşünür ki, kimisə blogger adlandırmaq bu aşağılayıcıdır, bu təhqir etməkdir. Mən prezidentə, mən vaxtım yoxdur ki, mən bloggerlərin işinə baxım. Hərçənd ki, Navalny həm bloggerdir, həm jurnalistdir, həm hüquqşünasdır, onun işi hüquqşünasdır və onun ümumiyyətlə siyasətə gəlişi özü də çox maraqlı olub. Bugün Azərbaycanda iddia edirlər ki, bəs güya Navalny milliyyətçidir, o Qarabağ o gəlsə hakimiyyətdə bizim Qarabağ məsələsimiz daha da pisləşir. Əvvəla mən buna bir dəfəlik son qoymaq istəyirəm. Ona görə ki, bəli Navalny milliyyətçilərin mitinglərində iştirak edib, qatılıb, bəli o sağçıların, hətta faşist adlandıracaq adamların belə mitinglərində olub. Lakin o özü dəfələrlə bunu cavablandırıb ki, mənim məqsədim mitingə dəstək olub. Mənim məqsədim miting hüququna dəstək olub ki, kimsə əgər miting keçirmək istəyirsə, onun bu hüququ tapdamamalıdır. Amma Amerika bir istər Rusiya olsun, istər hansısa bir başqa bir ölkə olsun, orada demokratiyanın qalib gəlməsinə Azərbaycan yalnız qazana bilər. Ələxsus da Qarabağ məsələsində. Və bugün Azərbaycan rəhbərliyin bağlı pərdə arxasında, faktiki olaraq Qarabağı Rusiyanın satmasının arxasında da yenə də onun cılız kommersiya maraqları dayanır, avtoritar maraqları dayanır. Bu, əsla təsadüf deyildir ki, Moskvaya getmək ərəfəsində İlham Əliyev yenidən öz müxalifətinə qarşı düşmən ritorikasına müraciət etdi. Mən onda da sizə deyirdim ki, bundan məqsəd avtoritarizmə, Rusiya avtoritarizmə, Rusiya diktatorlarına dəstək olmaqdır. Və ona görə də bu gün birini qoyub ikincisinə keçmək ki, yox, əgər sən deməm, Navalny gələrsə hakimiyyətə, Putin əvəzləyərsə, bu Azərbaycan üçün daha da pis olacaqdır. Bu, əlbəttə ki, gülüncdür. Bizim problemlərimizi Rusiyaya bağlamaq, faktiki olaraq o Əliyevin yapdakı sədr mavinin dediyi kimi, Putin zəng elədi, xahiş elədi və Əliyev onun xahişini yerə salmadı. Sonuç itibarilə, günün sonunda vəziyyət doğrudan da bundan ibarətdir və mən deyiləm ki, müharibə getmək qərarını Putin verməmişdir. Çünki Putinə həqiqətən bir reputasiya, bir populyarlıq qazanmaq lazımdır və ələxsus da bu il 2021-ci ildə, çünki onun hakimiyyəti həll olunmaqdadır. Mən xatırlıram ki, suallardan birində buydu ki, hesab edirsinizmi ki, sentyabr ayında gələn parlament seçkiləri ilə bu məsələnin arasında əlaqə vardır və hansısa politolog mənə demişdi ki, yox, bunun heç bir əlaqəsi yoxdur. Çox gülünc bir cavab. Siz təsəvvür edin ki, sizin hakimiyyətinizin laxlaması gündəmdədir və siz hansısa bir müddətdə, deyək ki, dekabr ayında yaxud sentyabr ayında artıq hakimiyyətdə olmaya bilərsiniz. Məgər sentyabra qədər baş verəcək hadisələr sentyabrla əlaqədar olmaya bilərmi? Yoxsa siz bütün fəaliyyətinizi, bütün işinizi həmin o sentyabrla bağlamış olacaqsınız. Əlbəttə ki, burada uzaqdan, əvvəlcədən planlama yer olmuşdur və əlbəttə ki, burada hakimiyyətdə qalmaq, kreslosunu bərkitmək və bunun üçün öz əlaltılarından istifadə etmək səyləri yer alıbdır. Mən çox istəyirəm ki, biz yəni yenə də ABŞ məsələsinə qayıtsaq, o Bidenın İlk gündən bu məsələni özü üçün gündəm etməsi çox vacib göstəricidir. Bu deməkdir ki, qarşıda Rusiya ilə ABŞ münasibətlərində çox ciddi bir 8 illik qarşıdurma gəlir. Nəyə görə 8 illik? Ona görə ki, mən düşünmürəm ki, demokratların hakimiyyəti 4 il olacaq. Ümumiyyətlə, ABŞ siyasətində qeyri-ənənəvidir. Trump kimi 4 ildən sonra artıq hakimiyyəti tərk etmək. Amma əlbəttə, Trumpın necə tərk etməsi də hamıya məlumdur. Yeri gəlmişkən, bazar ertəsi artıq sinatda məhkəmənin başlanması, sənədlərin ötürülməsi yer alır. Bu isə o deməkdir ki, biz yaxın günlər ərzində Trumpın mühakiməsində görəcəyik ki, onun ümumiyyətlə siyasətə qədəm bas masını əngəlləmiş olacaq. Amma yəni üzümüzə gələn 8 il ərzində bu münasibətlər heç də
yaxşılığa doğru getməyəcək. Bu münasibətlərin yaxşılaşması üçün, yəni Rusiya ilə Amerika Birləşmiş Ştatları arasında Rusiyada hakimiyyət dəyişməlidir, bunu etiraf etməliyik və yenidən həmin o düşmən ritorikanın gündəmə gəlməsi yeri gəlmişkən bunu da gözləməliyik ki, Azərbaycan hakimiyyətində də anti-Amerika ritorikası yenidən gündəmə gələcək. Çünki bunu tələb edənlər vardır. Azərbaycan rəhbərliyi bunu heç vaxt öz başına etmir. O həmişə o Siyavuş Novruzovun dediyi kimi prezidentin xahişi ilə oturub durur. Ona görə də Rusiyanın Amerika ilə qarşı durması gücləndikcə bu münasibətlər pisləşdikcə və pisləşməsi mümkün deyildir. Yəni siz təsəvvür edin, Navalnı ümumiyyətlə vecə almayan, ignore edən bir rəhbərlik var idi Ağ Evdə. İndi isə hakimiyyətə gəldi ilk gündən. Yəni burada çox rəmzi bir jestdir. Bu birinci gündən artıq Mərkəzi Kəşfiyyat Xidmətinə və digər orqanlara tövsiyə etmək ki, Navalnı məsələsini araşdırsınlar. Yəni bu qarşı durma qaçılmazdır. Bəli, artıq Rusiyada mən bilirəm ki, silah məsələsində müqavilənin növbəti maksimum 5 il müddətinə uzadılmasını tərifləyirlər. Bunu yaxşı göstərici kimi göstərirlər. Yəni, bu öz yerində, amma digər tərəfdən bu özdə bir təsir vasitəsidir ki, lazım gələndə bundan da bir təsir rıçağı kimi istifadə eləmək. Və qərblə, faktiki olaraq, təkcə Amerika Birləşmiş Ştatları yox, qərblə Rusiyanın münasibətləri pisləşdikcə Azərbaycanın o dileması daha da güclənəcək. Yəni, sən artıq açıq aydın seçim etmək məcburiyyətində qalacaqsan və ələxsus da Türkiyənin qərbə doğru, Avropaya doğru, Amerika Birləşmiş Ştatlarına doğru etməkdə olduğu jestlər artıq orientasiya məsələsində ikili yozum üçün heç bir yer qoymur. Bəs Azərbaycan rəhbərliyinin seçimi nədən ibarət olacaq və o əlbəttə ki, öz komfort zonunu tərk etmək istəyəcəkmi? Onun komfort zonu Kremldir, onun komfort zonu avtoritarlardır, diktatorlardır, öz müxalifətini kəsib doğrayanlardır. Növ Çoxla, İlham Əliyevin növü çoxu yoxdur. Kütləvi qırğın silahı əldə etmək o qədər də asan bir məsələ deyildir. Elə Putinin başı həm də buna görə ağrıyacaq ki, sən bir tərəfdən imza atırsan ki, sən kütləvi qırğın silahın olmayacaq, digər tərəfdən isə onu yenidən inkişaf etdirirsən və öz rəqibini öldürməkdən ötürü. Yəni, yadımıza salaq Azərbaycanda rəqiblərin başına nə oyunlar gətirir? Bəli, bizə Əliyev özü üçün kimi rəqib gördüyünü öz çıxışlarında bildirməkdədir. O daima AXCP müsava cütlüyü deyir. Əslində, mən düşünürəm ki, onun o müsavatda da belə, həm AXCP, həm də müsavatda belə bir təhlükəni görür. Görməsəydi, bunu dönə-dönə dilə gətirməzdi. Amma hər halda öz və onlardan heç birisi, yəni, məsələn, Əli Kərimli, mən xatırlamıram ki, o desin ki, mən prezident seçkilərində iştirak edəcəm və Navalnı kimi və özünü belə bir hədəf etsin. Amma hədəfdir. Nəyə görə? Çünki İlham Əliyev çox gözəl bilir ki, onu əvəz edəcək belə bir alternativ vardır ölkədə. Bilirsin, mən əsla mənə patronların yazdıqlarını da oxuyuram, təşəkkür edirəm və bəzən mən bu yazıları özüm üçün faydalı hesab edirəm. Bəzən ona görə ki, çünki mən çalışıram ki, bir təsir və müdaxiləni də bir faktor da vardır. Amma mən bəli, bu fikirlə razılıyam ki, müxalifətdə də monopoliya olmamalıdır, nəyə görə müxalifət birləşmir və s. və ola bilsin ki, biz elə bir zamana gəlib yetişəcəyik ki, Azərbaycanda həqiqətən də ikili partiya sistemində olacaq. Əslində, bugün artıq ikili partiya sistemi Azərbaycanda yetişib, yəni bir tərəfdə Əliyevlər sistemidir, yaxud partiyasıdır, bilmirəm, amma biz bilmirik o partiyadan ölkədə seçki keçirlərsə nəsə qalacaqmı, yoxsa o nə vaxtlarsa o Sovet KP, Azərbaycan Komünist Partiyası dağılan kimi ondan da heç nə qalmayacaqdır. Yaxud Azərbaycanda ikinci bir partiya olacaqdır mı? Yaxud, amma həqiqətən mən uzaq vadədə düşünmürəm ki, Azərbaycan bugün o təzə partiyaları qeydiyyatdan keçirməklə, sən o partiyaların sayını süni sürətdə dəyişmək, böyütməklə, şişirtməklə ki, Azərbaycanda, nə bilim, 15, 20, 25, mən özüm də bilmirəm bugün son rəqəm nədən ibarətdir. Olsun 50 dənə partiya var. Sən bunu deməklə kimdəsə belə bir təsirat yaratmış olursan ki, Azərbaycanda sanki demokratiyadır. Yəni, demokratik seçki olan ölkədə rəqabət 2 yaxud uzağı 3 partiya arasında aparılır. O 3-cü partiyanda sən sadəcə olaraq o qərar verməyənlərdir. Nə birinciyə qərar versin, nə ikincini istəmirsə və 3-cü partiyada ölçüyə gəlməz dərəcədə balaca olar. Və
Düşünmürəm ki, Azərbaycanda fərqli bir modeli olacaq, amma yenə də bu modelə gəlib çıxmaq üçün ölkədə bir seçki sistemi olmalıdır və biz görək ki, seçici doğrudan da kimi bəyənir, kimi istəyir və bu yeni seçimdə yap tab gətirəcəkmi? Bunu zaman göstərə. Yeni düzəndə AXCP bu cür əsas partiyalardan biri olacaqmı? Bunu zaman göstərə. Yaxud yeni bir partiya həqiqətən də yaranacaqmı? Bunu da zaman göstərə. Lakin görünən odur ki, artıq Azərbaycanda kimləri isə aldatmaq mümkün deyildir. Yəni bizdə demokratiyadır, bizdə dialoqdur, çox yaxşı dialoq aparılmaqdadır və prezident bunu dönə-dönə dilə gətirir. Ədalət Vəli gündə kimlərsə gedir, yeyir, içir və sanki ölkədə çox güclü bir dialoq getməkdədir. Azərbaycanda dialoqun heç də hərfi də yoxdur. Dialoq odur ki, sən öz vətəndaşına, öz partiyana hörmət qoyasan, onu öldürməyə qalxmayasan, onu döyməyə qalxmayasan və bu gün Azərbaycanda baş verənlər eyni ilə Rusiyada olduğu kimi dövlət terrorudur. Biraz əvvəl biz Oktay Gülələyevin çıxışını dinlədik. Onun danışdığı sıradan bir terror deyil. Onun danışdığı xaricilərin törətməkdə olduğu bir terrordur. Onun danışdığı sıradan bir cinayət də deyil. Oktay Gülələyevi müstəsna edən ondan ibarətdir ki, o dövlət orqanlarının və dövlət işçilərinin törətdiyi cinayətləri araşdıran bir şəxs idi. Onun düşməni dövlət orqanları idi. Və ona görə də onun ölümü xüsusilə çox axıra dək müstəqil surətdə araşdırılmalıdır. Və bugün bu araşdırılma üçün maniyə yaradılır. Baxın, Oktay Gülələyev hansı məsələləri dilə gətirir? Tərtər işində 88 nəfərin öldürülməsi və 4 nəfərin vərayət qazanılması. Kimdir bu adamlar? Nəyə görə onlar öldürülürlər? Nardaran işi. Və bütün bu işlərin Avroviziya məhbusları, bütün bu işlərdə əsas figurantlar dövlət orqanlarının işçiləridir. Dönə-dönə Oktay Gülələyev deyir ki, məni prokurorluğa çağırırlar, məni dindirirlər, mənə demirlər nəyə görə çağırırlar, amma əslində bu məni susturmaq üçün edilir. Dönə-dönə deyir ki, məni izləyirlər, bütün dostlarına, tanışlarına, ailə üzvlərinə deyir ki, məni mütəmadi olaraq izlənməkdəyəm. Kimdir onu izləyənlər? Və bu sıradan bir mafiyoz qrup yaxud bir cinayət qrupu ola bilərmi? Əgər Oktay Gülələyevin işinin örtbasdır edir. Əslində biz o şərait məsələsindən qayıtsa, baxın, Navalnyanın işində işini pozan həmin o dırnaqarası şərait pilotların təyyarəni endirməsi idi, elə deyilmi? Oktay Gülələyevin məsələsində də səhərisi gün üzə çıxan o video həmin o şərait faktorudur. Əslində o video üzə çıxmamalı idi. Çünki o videoya biz baxmaqla dərhal bizdə şübhələr yarandı. Baxın, əgər o video olmasaydı, bizə deyilsədi ki, sadəcə o Oktay Gülələyevi bir maşın vurub, bizim bəlkə də reaksiyamız tamamilə fərqli olacaqdı. Adamlar həqiqətən də küçələrdə maşın vurur. Nə olsun ki, adam əvvəlcədən izlənirdi. Amma o video yayıldı sosial şəbəkədə və o bu siyasi sifarişin arxasında dayananların işini çətinləşdirmiş oldu. Çünki indi artıq adamlar sual verirlər özlərinə ki, necə oldu, sən hamımız sürücüyük və bilirik ki, sən əgər yeri gəlmişkən məlum olub ki, sürücü bundan əvvəl 2 nəfər sərnişini buraxıb, daha sonra gəlib trafik light-da sözlər də yadına çıxır, svetoforda maşını dayandırıb və daha sonra hərəkət edir. Və biz bu videodan görürük ki, bu sürücü açıq aydın Oktay Gülələyevin üstünə bu maşını sürür. Bugün həmin sürücünü 3 il avtomobil sürməkdən məhrum etdilər. Bu adam konkret qarşısında dayanan sərnişinin üstünə maşını sürür. Heç olmazsa ətrafdakıların təhlükəsizliyi baxımına, əgər bu həqiqətən də siyasi sifariş deyildisə, siz bu adamı necə yenidən maşını sürməyə qoya bilirsiniz, buraxa bilirsiniz. Və bu video həmin o planı yaradanların, cizanların planlarını pozmuş oldu. Amma daha başqa videolar da üzə çıxa bilərdi. Və mən hesab edirəm ki, hələ çıxmalıdır. Bu işdə cəmiyyət də kömək etməlidir. Adamlar irəli çıxmalıdırlar. Onlar bildiklərini deməlidirlər. Necə olur ki, həkim bizə etiraf edir ki, Daxili İşlər Nazirliyindən mənə zəng gəldi və dedilər ki, adamın ailə üzvünün zənglərinə cavab vermir.
Axı bu artıq cinayət tərkibli bir işdir. Həkimin işi pasiyentin yanında olmalıdır. Nəyə görə sən bu məsələni ictimailəşdirmirsən? Nəyə görə bu məsələ ilə bağlı danışmırsan? Sevinc Osman qızına ittiham etmək asandır. Osman qızı Tofiq Yaqublunu öldürmək istəyir. Adam gedir o hər yerdə hoppanapla müsahibələr verir. Bunu hər kəs eləyə bilər. Şərəfi olmayan hər kəs. Bəs sən Daxili İşlər Nazirliyinə sənə zəng gəlir. Cavab vermə. Daxili İşlər Nazirliyi müdaxilə edir müayinəyə, müalicəyə. Tibbi müalicə göstərilməsin. Buna necə susmaq olar? Və bunu necə araşdırmamaq olar? Və mən çox istərdim ki, həqiqətən Allah Taala bir möcüzə etsin, Oktay Güləli özü ayağa qalxsın və özü bu işləri araşdırsın. Axı o başqaları üçün bunu etməkdə idi. Bəs nəyə görə? Nəyə görə onu xilas etmiş olduğu bu qədər adam bugün onu xilas etməyə qalxmır? Siz məgər görmürsünüzmü Oktay Güləliyevi nə vəziyyətə salıblar? Və biz ailəsi də deməsə, biz özümüz görmürükmü vəziyyət haraya doğru gedir? Nəyə görə bugün hərə özünü kənara çəkir? Haradadır bizim o vətəndaş cəbədə? Haradadır bizim o hüquq şanslarımız? Haradadır bizim o hüquq fəallarımız? Oktay Güləliyev məgər belə edərdimi? Öz təhlükəsizliyini sizin mənafiyinizdən daha üstün tutardımı? Və onu fərqləndirən də elə bu deyildimi? Və baxın, Oktay Güləliyev öz dili ilə ona qarşı qəsd hazırlaması planından danışır və hər şey ola bilər deyir. Və hər şey də olur. Özün dediyi kimi bura Azərbaycandır. 15 ay keçir. Və Respublika Baş Prokurorluğu məhkəmə sistemi onun məsələsinə baxmaqdan imtina edir. Həkim səhlənkarlığı və onun arxasında dayanan məsələləri və səbəbləri araşdırmaqdan imtina edir. Əslində, Rusiyanın özündə günü bugünə dək Navalnin işi ilə bağlı cinayət işi açılmayıb, inanılmazdır, elə deyilmi? Adam 2 həftə koma vəziyyətində olub, ölümdən qayıdıb və yenə də cinayət işi açılmır. Amma bugün o polisin üstünə qar topusu atanlara cinayət işi açırlar. Sən demə, onlar xəsarət yetirməyə qalxdı. Hərçən ki, o görüntüləri görənlər Rusiya üçün, ümumiyyətlə, bunu cinayət adlandırmaq çətindir. Ona görə ki, qar topu oynayır. O, onun üstünə silah atmır, nə bilim, daş atmır, odu silahdan istifadə etmir, qar topu atır. Bunlara qarşı, bu cavanlara qarşı sən cinayət işi açırsan, hərçən ki, o polisə özümüz də görürük ki, heç bir xəsarət yetirilmir. Bəli, xoş deyil, amma sənə qar topu atırlar, öz hisslərini bu cür isar edirlər. Amma bu polisə heç nə olmur. Sən buna edənləri cinayət işi açırsan, amma müxalifət liderinə Novichok vururlar, bu Novichokun izlərini təsdiqlənir. Adamın özü təsəvvür edin, alt paltarına vururlar. Yəni, bu faciəvi olduğu qədər də komikdir. Yəni, göy tuman. Yəni, təsəvvür edirsiniz mi? Dövlət tuman strategiyası. Yəni, əvvəl dövlət təhlükəsli strategiyası olurdu. İndi isə dövlət tuman strategiyası. Putin, Əliyev oturub fikirləşirlər ki, biz bu rəqiblərimizin tumanına nə qata bilərik? Ən sevimli bunların əşyası tumandır. Azərbaycan parlamentinin aqibəti tumanlarda həll olundu. Azərbaycan parlamentarilərinin heç birisi qutudan çıxmadı. O kimlərinsə o saxtakarların alt paltarlarından çıxırdı. Və siz elə bilirsiniz ki, bu təsadüfdürmü, bu ayrı alta götürülmüş hadisələrdürmü? Xeyr, bunlar səfərbərlik olurlar, bunlar təlim keçiblər. Mümkün deyildir ki, Azərbaycanda 100 seçki məntiqəsinin 100-ündə də eyni strateq, eyni dəstxat olub. Mümkün deyildir. Deməli, bu adamlar mərkəzləşdirilmiş surətdə təlimatlandırılıblar. Bu ilin know-how-su. Sən seçki qutusunu çevirəcəksən, çevirənə qarşılıq edəcəksən, bülüteni tökəcəksən yeri və öz alt paltarından saxta bülüteni çıxarıb topa-topa oratacaqsan. Bunu adamlara öyrədiblər. Kör olmalısan ki, bunu görməyəsən. Məgər biz bütün videolarda eyni strateq, eyni taktikanı görmədik mi? Və bunların
parlament strategiyası tuman strategiyasıdır. Necə ki Putin öz təhlükəsizlik şurasını topluyor və Navalny'nin tumanına necə biz Novichok ata bilərik ki müzakirə edir. Başqa cür bu mümkün deyil. Bu mümkün deyildir ki dövlət maliyyəsi bu məqsədlərə sərf olunsun. Bu agentlər 33 dəfə səfərə çıxsınlar, Navalny'nə və ailəsini hər yerdə izləsinlər və o atellər, məhz Navalny'nin qaldığı atellərin yanında olsun, telefon zənglərini dinləsinlər və bütün bunları ödəyən, bunları hədiyən səviyyə dövlət səviyyəsidir. Və bunu FSB rəhbəri öz başına etməyib. Bosun da bosu vardır və o Vladimir Putindir. Eyni ilə Azərbaycanda Oqtay Güləliyevin haqqında danışdığı cinayətlərdə olduğu kimi, bu cinayətləri törədənlər ayrı-ayrı dövlət strukturlarının əməkdaşları deyildir. Onlar da öz başlarının üstündəki rəhbərlərinin tapşırıqlarını yerinə getirirlər. Və buna görə də bu cinayətlərin araşdırılması üçün cinayət işi açılmır. Çünki açılarsa, sən həmin o dövlət xidməti orqanlarının, əməkdaşlarının yarısını türməyə basmalısan. Çünki onların arxasında ən yüksək rəhbərlik İlham Əliyev olduğunu etiraf etməlisən.